demişsiniz. Tarix mat qalıb sənə. Zamana dur demişsən. Sən verib öz hökmünü. Komandir vur demişsən. Cənab polkovnik Elnur Qəbədov. Biz sizinlə fəxr edirik. Mən Qəbədov Elnur Cırıboğlu, 4 fevral 1978-ci il Balakən rayon Qazma kəndində doğulmuşam. Ballistik hədəflərin məhv edilməsi dünya tarixində 2 ən yeni hadisədən biri idi. Azərbaycan ballistik hədəfləri məhv edildi. Və yaxud da Mingəçevirə atan insanların tələfatına səbəb ola biləcək Smerç tipli raketləri məhv etdik. Mingəçevirin hava hücumundan müdafiəsini layiqincə yerinə yetirdik. Mingəçevir üzərinə gələn raketlər ayıq sayılığımız nəticəsində məhv edildi. Havada alçaq hündürlükdən Araçça üzərindən qəfil peyda olan bir hava hücum vasitəsi aşkar etdik. Bunu aşkar edən kimi distansiya üzrə komandirə məruz olundu. Komandir düşmən hədəfi olduğunu təsdiqlədi və məhv etmə zonasına girərkən məhv edilməsi tapşırığını verdi. Su-25-i müəyyən qədər məsafədə yaxına buraxdıqdan sonra 2 raket ataraq onu məhv etmə zonamızın uzaq sərhəddində məhv etməyə nail ola bildik. İki Su-25 düşmən hava hücum vasitəsinin məhv olunması polkovnik Elnur Qəbədovun rəhbərliyi altında hərbi hissənin döyüş heyətləri vasitəsilə müvəffəqiyyətlə məhv edilmiş və uğurlu bir döyüş fəaliyyətinə imza atılmışdır. Bəl, 2015-ci ildə Ağdam Tərtər istiqamətində düşmənin 3 pilotsuz aparatını müxtəlif vaxtlarda məhv etdik və bununla da düşmənin bizim qoşunların yerləşmə yerlərini, yerləşmə məntəqələrini, hərəkət marşrutlarının müşahidəsinə çətinliklər yaratdıq. İnsan həyata bir dəfə gəlir. Elə insan var, bu həyatı doğru qiymətləndirir, ali məqsədlərə çatmaq üçün yaşayır. İnsan da var, niyə gəldiyini anlamadan bir ömrü başa vurub dünyadan köçür. Ali məqsədə çatmaq istəyən insanlar comərd, mərd, şücaətli, ümumiyyətlə, xalqın və ölkənin taleyini dəyişəcək, tarixini yazacaq addımlar atırlar, fədakarlıqlar eləyirlər. Məhz mərdliyin, şücaətin, fədakarlığın zirvəsidir ki, qəhrəmanları yetişdirir. Biz təbii ki, bir qəhrəmanla bir yerdə xidmət eləməkdən həm qürur duyuruq, həm də onun yaşından, onun hərbi təcrübəsindən, onun hərbi biliklərindən faydalanmağa, öyrənməyə çalışırıq. Mən çox şadam ki, bu tarixdə, bu uğur tarixində varam və bu uğur tarixinin qəhrəmanıyam.